Hər vaxtınız xeyir. Bir zaman Allaha inan var imiş. Onda bütün canlı bəxtiyar imiş. Elə ki inamı azaldıb bəşər, ayaq atıb fitnə, tuğyan edib şər. İnsanlar Allahlıq edəndən bəri fəlakət gözləyir bütün bəşəri. Allahsız kainat olarmı qardaş? Hamı bir Allaha inanaydı kaş. Allah hər insanın öz qəlbindədir. Doğru ürəyində, kin qəlbindədir. İşində, gücündə, əməlindədir. Nə ola? Bunları dərk edələr kaş. Sonra yaşamağa nə var ki, qardaş? Allahla görəsən gördüyün işi, üzməsin əlini ondan bir kişi. Nə iş tutsan Allahını sal yada, onda qazancığın olacaq halal. Ruzi bərəkətin çox olsun deyə, kinin küdrətin yox olsun deyə, şeytan sinəsinə ox olsun deyə, daim Allahını sev, onu yada sal, onda gediyin də olacaq halal.